Bir daha hoş görürüz siz hörmətli izləyicilər. 24 dəqiqəli proqramımızda sizindik. 16 Mart 2020-ci il tarixində Azərbaycan Respublikasının Prezidenti xüsusi dövlət mühafizəsi sahəsində idarə etmənin təkmilləşdirilməsi haqqında fərman imzalayıb. Bugün biz həmin fərman haqqında danışacağıq və verilişimizin qonağı vaxtilə Milli Qvardiyanın komandiri olmuş hörmətli Əzzağa bəy Süleymanovdur. Əzzağa bəy, xoş gördük. Sağ olun. Əgər Əzzağa bəy etiraz etməzsə, ilk öncə elə prezidentin həmin fərmanını əzizləyicilərimizə təqdim edək və fərmandan doğan sualları sizə ünvanlayaq. Fərmanda göstərilir ki, yəni dünən 16 mart tarixində qəbul olunan fərmanda qeyd olunur ki, Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 31-ci bəndini rəhbər tutaraq qərar alıram. Azərbaycan Respublikasının xüsusi dövlət mühafizə xidməti ləğv edilsin. 2. Ləğv edilmiş Azərbaycan Respublikasının xüsusi dövlət mühafizə xidmətinin əsasında aşağıdakı dövlət orqanları yaradılsın. Azərbaycan Respublikası Prezidentinin Təhlükəsizlik Xidməti, Azərbaycan Respublikasının xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidməti və 3. Azərbaycan Respublikasının strateji obyektləri mühafizəsi dövlət agentliyi. Yəni, başqa bir bölüm isə 5-ci bölümdə mən yenə də həmin fərmanın 5-ci bölməsinə işarə etmək istəyirəm ki, orada qeyd olunur ki, Azərbaycan Respublikasının Milli Qvardiyasının statusu haqqında qanun layihəsinin 2 ay müddətində Azərbaycan Respublikası Prezidentinə 2 ay müddətində Azərbaycan Respublikasına Prezidentinə təqdim etsin, Nazirlər Kabinetindən söhbət gedir. Və bu fərmanın ardınca yenə də Prezident sərəncam imzalayaraq Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq qərar alıram. Bəylər Həsənoğlu Eyyubov Azərbaycan Respublikası Prezidentinin Təhlükəsizlik Xidmətinin rəisi təyin edilsin. Yenə həmin fərmandan deməli, yaranan sərəncamdır. Yəni, görünən budur ki, ölkə prezidenti xüsusi dövlət mühafizə xidmətini ləğv edir və yerində 3 qurum yaradır. Həmin qurumlardan biri konkret olaraq prezidentin təhlükəsizliyinə cavabdehdir və ona xüsusi dövlət mühafizə xidməti rəisinin birinci mavini olan, rəisi yox, birinci mavini olan Bəylər Eyyubovu təyin edir. Bu da təbii ki, Azərbaycan cəmiyyətində bir mənalı qarşılanmadı. Niyə rəis təyin olunmadı, niyə birinci mavin təyin olundu? Amma mən istəyərdim ki, Milli Qvardiyanın əsasını qoyanlardan biri olan sizdən bu qanundan, bu sərəncamdan, bu qanunverici aktdan doğan nəticələri sizlə bərabər dəyərləndirək və sonra detallarını müəyyənləşdirək. Buyurun, Əzzağa bəy, bu sərəncamın önəmi, əhəmiyyətli və zərurəti nədən ibarətdir? Mən ilk olaraq ölkə prezidenti Cənab İlham Əliyev minnətdarlığımı bildirirəm ki, bu operativ şəkildə xüsusi dövlət mühafizə xidmətinin işinin təkmilləşdirilməsi barədə belə qərar verib bu sistemi 3 hissəyə, 4 hissəyə, 3 hissəyə böldü və Milli Qvardiyaya sərbəstlik verdi. Burada çətinlik nədən ibarət idi və mən belə hesab edirəm ki, xüsusi dövlət mühafizə xidmətinin tərkibində 19 idarəyə yaxın təşkilat var idi. Bu təşkilatların hamısının, ondan yuxarının rəhbərinin vəzifəsi general idi. Məsələn, nə kimi idarələr idi onlar? Orada o idarələrdə məsələn, birinci idarə var idi, mühafizə xidmətinə, obyektlərin mühafizə xidmətinə baxırdı. İkinci idarə var idi ki, mühafizə xidmətlərinin obyektləri bölünmüşdü iki yerə. Yəni, onlar biri o hissələrə baxırdı. Yəni, obyekt mühafizə xidmətləri idi, polis, keçmiş polis sistemi idi. Və onların tərkibində, onlar da o vaxtı xüsusi dövlət mühafizə xidmətinin onların tərkibində yarandığı üçün bu idarələrə çevrilmişdi. İdarələrə də çevirmək vaxtilə bunlar bölmələr idi, sonra şöbələr oldu, ondan sonra gəldi, çıxdı idarələr. İdarələri də rəhbərlik etməkdən sonra idarə rəislərinin vəzifəsi general vəzifəsinə gəlib çıxırdı. Lakin onların demək, vəzifə borcları, yəni onlara verilən səlahiyyət heç də general səlahiyyəti deyildi. Onların səlahiyyəti çox aşağı idi, qərar qəbul edə bilmirdilər. Vaxtında qərar qəbul edə bilmirdilər. Bütün bunlar da bu sistemin xüsusi dövlət mühafizə xidmətində xidmətə böyük təsir edirdi. Xidmətə təsir elədiyi üçün, məsələn, birbaşa məlumatlar, birbaşa informasiyalar ölkə başçısına çatdırılması üçün adiyyəti olan şəxslər rəisin üstündən keçib məlumatı vermək səlahiyyətinə malik deyildi. Yəni, burada
Prezidentin fərmanında da görülür ki, operativ qərarların qəbul edilməsi üçün, təkmilləşdirilməsi üçün burada həm xidmətlə bağlı məsələ var, həm də maddi cəhətdən idarə etməçiliyin maddi cəhətdən yəni bu yəni büdcəyə qənaət də var. Bəli, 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 bəli. Burada büdcəyə qənaətlə də bağlı məsələ var. Çox gözəl. Əziz ağa bəy, siz təqdir edirsiniz. Təbii ki, Milli Qvardiyanın prezident komandanı olmuşsunuz, Milli Qvardiya rəhbəri. Mən Milli Qvardiyanın komandanı yox, komandiri olmuşam. Komandir olmuşsunuz, bəli. Və onu da deyim ki, mən şəxsən Milli Qvardiyaya sərbəstlik verdiyi üçün cənab prezidentə bu gün təşəkkürümü bildirirəm. Çox gözəl. Siz neçənci illərdə qvardiyanın komandiriniz? Mən birinci Milli Qvardiyanın Azərbaycan Respublikası Milli Qvardiyası olub. 91-ci ildən orada xidmət edirəm. 96-cı ildə Milli Qvardiyadan kənarlaşdırılmışam və Baş Dövlət Mühafizə Xidmətində mənim vəzifələrə təyin edilmişəm. Yəni, o çağa qədər həm də mən ağır Qarabağ döyüşlərinin komandiri olmuşam. Milli Qvardiyada da Milli Qvardiya Qarabağ döyüşlərində konkret olaraq mənim rəhbərliyim sizin rəhbərliyiniz. Mənim bütün Milli Qvardiyanın qazandığı döyüş bölgəsində şan şöhrət mən gətirmişəm Milli Qvardiyaya. Özüm də ki hərbi akademiyanın hüquq fakültəsini qurtarmış zabitəm, Azərbaycan Dövlət Universitetinin tarixini qurtarmışam. Bir çox dövlətlərdə xüsusi bu sahə üzrə kurslar keçmişəm. Təhlükəsiz xidməti sahəsində kurslar keçmişəm. Və bu sahəndə Respublikada 2-3 nəfər birənlərdən biri də mənim. Bəs niyə sizi 96-cı ildə kənarlaşdırdılar? Məni Milli Qvardiyadan kənarlaşdırdılar. Sonra cənab prezident, mərhum prezident Heydər Əliyevin müdaxiləsindən sonra mən 2002-ci ilin dekabr ayına qədər xüsusi Azərbaycan Respublikası Ali Dövlət Hakimiyyət Orqanlarının xidmətimi bəli, davam etdirdim. 44 yaşımda da yəqin ki, mənim bir gün elə bir nəsə bir səhv işim də yoxdur. Məni təqaüdə göndərdilər. Hər halda, mən belə düşünürəm ki, həm Milli Qvardiya üzrə mütəxəssis, həm təhlükəsizlik mühafizə məsələləri üzrə mütəxəssis kimi, həm də təbii ki, Qarabağ uğrunda canından keçən insanların yanında olmuş, həm də orada savaşmış biri kimi. Bu məsələ biraz, yəqin ki, həm bizim üçün, həm izləyicilərimiz üçün qeyri-müəyyən qaldı sizin uzaqlaşdırmağınız. Yenə qayıdaq həmin fərmanla bağlı. Onu da mən sizə deyim ki, o universitetdə terror hadisəsi baş vermişdi. 2009-cu ildə. Bəli. İlk dəfə olaraq o terrorun baş vermə mexanizminin və qarşısının alınmasını. Yəni, Dövlət Neft Akademiyasında terror deyirsiniz. Bəli, Dövlət Neft Akademiyasında onun baş verməsini mən 15 bənddən ibarət Zirkla qəzetində müsahibə verdim. Üstündən bir ay keçəndən sonra cənab prezident həmən 15 maddə üzrə sərəncam verdi. Lakin mən yada düşmədim. Təbiidir, yəni aydındır. Əslində, sözümü dedim, mütəxəssis olmağım barəsində sözümü dedim. Bəli, sizin mütəxəssis olmağınıza bizim şübhəmiz yoxdur. Amma nəyə görə sizi Milli Qvardiyanın ilk komandir olmuşsunuz, eləmi? Yox, qurucu komandir olub. Mən əvvəl kadrların rəisi olmuşam. Yəni, qvardiya böyük qurum olub. Sonra 93-cü ildə idarəmiz Ali Dövlət Hakimiyyət İdarəçisini etməli avqust ayında birləşib. Birləşəndən sonra ilk komandiri də orada komandiri mən olmuşam. Çox gözəl. Əziz ağa bəy, burada fərmanda göstərilir ki, 3 qurum təhlükəsli xidməti, xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidməti və bir də strateji obyektlərin mühafizəsi dövlət agentliyi. Siz bunları necə, açıqlaması necə ola bilər? Mən bu barədə vaxtında da bu rabitə agentliyi barədə öz çıxışımı eləmişdim, mətbuatda fikrimi bildirmişdim. Yəni, bu sistem əvvəllər Dövlət Təhlükəsizlik Xidmətinin tərkibində idi. Bu sistemin ki, bizim xüsusi dövlət mühafizə xidmətinə keçirilməsinin özü yanlış idi. Nə mənada? Bu 30-40 il, 50 il oturuşmuş bir sistem idi. Bu sistemin xüsusi dövlət mühafizə xidmətinin tərkibinə verilməsi mən çatışmamazlıq, çətinliklər yaratdı. Sonraki hadisələr də həqiqətən də göstərdi ki, həqiqətən də bu sahədə mən çatışmamazlıq var. Lakin indi
bu sahənin mən iki prezidenti fərmanından hiss edirəm, iki variantı görürəm. Bu sahə müstəqil olmalıdır. Yəni, indi üç sahə elə bilginən ki, tərkəsiz xidmət, prezidentin tərkəsiz xidmətinin tərkibində verilsə də, bazasında verilsə də. Mənə belə gəlir ki, bu idarələrin rəhbərliyi sərbəst olacaq. Çünki sərəncamdan da görür ki, prezident sərəncam verir ki, onların əsasnamələri, sərəncamları hazırlansın, sayları bilinsin. Buradan da görür ki, cənab prezident ola bilsin ki, bu idarələr ayrı-ayrılıqda, prezidentin tabiçiliyində olan, heç bir kimə tabi olmayan bir quruma çevrilsin. Bu üç qurum. Prezidentin təhlükəsiz xidməti də bu iki hissədən ibarətdir. Biri şəxsi mühafizə xidməti, prezidentin şəxsi mühafizə xidmətidir, bir də şəxsi mühafizə xidmətidir. Ola bilsin ki, bu iki idarə birləşəcək, yəqin ki, belə də olacaq. Bu iki idarənin birləşməsi nəticəsində prezidentin təhlükəsiz xidməti formalaşacaq. Üçüncü sistem isə bu dövlət obyektlərinin mühafizəsidir. Bu dövlət obyektlərinin mühafizəsi əvvəl də var idi, indi də var. Yalnız bura əlavə olacaq neft kəmərlərinin mühafizə xidməti və bundan əlavə burada indi bəzi şeylər, qaranlıq məsələlər də qalacaq. Çünki bunların xüsusi dövlət mühafizə xidmətində 19 idarə var idi. 19 idarənin hər birinin funksiyası var idi. Yəqin onları birləşdirəcəklər bu üç idarənin ayrı-ayrı şöbələri kimi. Burada mən bilən, burada bir qurum, iki qurum var. Alfa, Beta qurumudur. Xüsusi təyinatlı dəstədir. Bu dəstələrin taleyi necə olacaq? Xüsusi dövlət mühafizə xidmətinin, prezidentin təhlükəsiz xidmətinin tərkibində qalacaq və yaxud da Milli Qvardiyaya veriləcək, bu məsələ durur. Ondan əlavə, burada böyük peşə hazırlığı var. Xidmətlərə bağlı peşə hazırlıq idarəsi var. Bu idarənin də talihi necə olacaqsa, əgər sərbəst qurum olacaqlarsa, hər bir sərbəst qurumun tərkibində bu idarə yaradılacaq. Yox, əgər sərbəst qurum olmacaqsa, bir yerdə üç birlikdə olacaqlarsa, yəqin ki, peşə hazırlığı da bir sahədə qalır. Və ondan başqa bunların təlim-tədris mərkəzi var. Bu təlim-tədris mərkəzi kimin tabiçiliyində olacaq? Burada ən çox, necə deyərlər, mən belə hesab edirəm ki, ən çox kənarda qalan Milli Qvardiya olacaq. Çünki bundan sonra onun bazasını yaratmaq, onun təlim-tədris mərkəzini yaratmaq, onun müəyyən funksiyalarını bərpa eləmək biraz vaxt sərf edən Amma sizin üçün Milli Qvardiyanın yenidən dirçəlməsi belə deyək adında çox önəmli olur. Yenə də çıxışımda dedim, mən şəxsən cənab prezidentə bir də təşəkkür edirəm və Azərbaycanın Milli Qvardiyası, Azərbaycan adının Milli Qvardiyanın üstündə olması Milli Qvardiyanın dövlətin atributudur. Aydın. Əzizə bəy, yəqin ki, sizin üçün də maraqlı olar. Mən verilişimizin əvvəlində dedim. Deməli, xüsusi dövlət mühafizə xidmətinin rəisi general polkovnik Vaqif Axundov idi. İllərlə həmin postda olmuşdu və onun mavini Bəylər Eyyubov idi. Birdən-birə həmin o üç qurumun içərisində ən önəmli, deməli, prezidentin mühafizəsidir, elə deyilmi? Yəni, ən önəmlisi prezidentin mühafizəsi üzrə dövlət xidmətidir və rəisi yox, xidmətin rəisi yox, mavini təyin elədilər. Siz onu necə dəyərləndirə bilərsiniz? Mən bunu belə hesab edirəm ki, burada nəsə bir kənar nəsə peşə ilə bağlı məsələ deyil. Burada yaşla, xidmətlə bağlı, yaşla bağlı məsələdir. Bir də müəyyən dərəcədə insanlarda... Nə qədər yaş fərqləri var ki? Yaş fərqləri o qədər də olmasa da, ola bilsin ki, xidmətdə dartınış deyilir hərbidə. Yəni, xidməti aparma gücü nə qədər düşür. Mən sizə bir məsələni, sual verdiniz, mən bir sürü məsələni deyim. Bu təhlükəsiz xidmətində göz örgənişi var. Bu göz örgənişi elə bil qan qrupu kimi insan xidmətdə də bu dörd qrup var. Bu çox adamlar da bilmir ki, bu dörd qrup nə deməkdir, necə, nə məsələdir. Yəni, bu təhlükəsiz xidmətindən bağlı olan məsələdir. Bir də göz örgənişi deyilən bir məsələ var. Təhlükəsiz xidməti o vaxtı daha yüksək olur ki,
xidmət edən şəxslər 4 ildən, 5 ildən bir dəyişdirilsin. Əzra bəy, son 3-4 ayda Azərbaycanda bir vəzifə dəyişikliklərinin şahidi oldu. Sonra çox ciddi struktur dəyişiklikləri oldu. Əslində, institusional dəyişikliklər olmasa da, amma vəzifə kadr dəyişikliyi baxımından cəmiyyətdə ciddi effekt doğurdu. Əslində, bu dəyişikliklərdə mən o dalğanın bir axarı kimi də dəyərləndirmək olar. Təbii ki, bundan sonraki proseslər nəyi göstərəcək? Necə ki, biz həmin o kadr dəyişikliklərinin sonunda, siz də səhv etmirəmsə, Şamaxıdan deputatlığa namizəd olmuşdunuz. 9 fevral seçkilərində o dəyişikliklərin biz bir fiyasko yaşadığını gördük. Yəni, insanlar düşündülər ki, ölkədə belə çox ciddi dəyişikliklər gedir, çox radikal dəyişikliklər gedir, amma sonunda 9 fevralda əvvəlki illərlə heç fərqi olmayan bir seçkinin şahidi oldu. Bunu necə dəyərləndirə bilərsiniz? Bir kəlmə sizə deyim ki, mən bu məsələdə çəkişmə malı məhkəmələr getdi, çıxdı. Yəni, bir hüquqşünas olaraq mən də hiss etdim, gördüm və qanunun aliliyinə hörmət edərək qanuna müraciət elədim. Təsi, bu siyasi sahədir. Hansı sahədə nələr baş verdiyini analiz eləməyə bizim vaxtlarımız çox olacaq. Allah qoysa, oyu da analiz eləyəcəyik. Həlbəttə ki, istərdim ki, bu sahədə Cənab Prezidentin tövsiyələrinə əməl olunaydı. Hər halda müəyyən nöqsanlar oldu, yəqin ki, bu nöqsanlar hansısa aradan qaldırılacaq. Çox maraqlı. 9 fevral seçkilərindən bir gün sonra ölkə prezidenti Türkiyədən gələn nümayəndə heyətinin qəbulu zamanı qeyd etdi ki, əhali seçkilərdən razı qalıblar. Razı qalmasaydılar, etirazlara qalxardılar. Və ondan bir neçə gün sonra gənclər Mərkəz Seçki Komissiyasının qarşısında etirazı qalxdılar. Yəni, prezident əslində bir növ gənclərə bir stimul yaratdı bundan bağlı. Siz necə düşünürsünüz? 9 fevral seçkilərində əhali razı mı qaldı, yəni razı? Söhbət, o bilirsiniz nətərdir. Prezident əhalinin arasında deyildi ki, prezident ümumi verilən məlumat əsasında bu informasiyanı verir. Şəxsən, birim mən, elə o narazı olanların birim mən idim. Mən də öz narazılığımı bildirirdim. Təsir, mən biraz sivil formada bildirirdim narazılığımı. Müraciət edirdim cənab prezidentə, mətbuat vasitəsilə, o cümlədən sizin qanun vasitəsilə. Etirazlar sivil deyilmi, Əzəğəm Əlim? Etirazlar sivildir, əlbəttə sivildir. Yəni, bu, hiss etdilər ki, yox da, yəni, necə deyərlər, idarəçilikdə də müəyyən dəyişiklik olmalıdır, yol açılmalıdır. Mən gənclərinlə düzün soruşsuz, mən çoxsu ilə getmişdim. Gənclərin biraz, deyək ki, təcrübələri o qədər yox idi deyənə. Ancaq içlərində çox gözəl savadlı, düşüncəli, Azərbaycanın gələcəyin, gələcəyində bir rol olan gənclər var idi. Mən onların hamısını gördüm və alqışladım da onları. İndi bu siyasi mübarizədir. Siyasi mübarizədə yetkinlik lazımdır. İndi hər halda yaxın ki, bu yetkinlik haçansa yerinə çatacaq. Yeni parlamenti ilk izlasından sonra qənaətiniz nə oldu? Bilirsiniz, mən yeni parlamentin düzün soruşsuz ilk izlasında İstərdim ki, yeni seçilmiş insanlar çıxış eləsin və onların da təfəkkürünü görək, keçmişdəkiləri görmüşük. Bir də daha əlavə olan danışılması mən bilən əlavə nəsə bir şey gətirməcək. Aydındır. İndi xanım da spikerdə təzədir. Yəqin ki, onun da yəqin bir proqramı var, bu sahəyə bir baxışı var. Hər halda nə qədər də olmasa da, eybəcərlik də olsa da, qabağa bir addımdır da. Aydındır. Əzizəqə bəy, biz siz nəyə görə bu sual ortaya çıxır? Deməli, təxminən 5 gün öncə Bakı şəhərində 2 avtomobil keçidi körpüsü açıldı. Dəmir yolu idarələrinin hövzəsində, onların sahəsində. Həmin adətən ölkə prezidenti bu kimi açılış mərasimlərində özü iştirak edir. Ya da ölkənin dəmir yolu idarəsinin rəisi Cavid Qurbanov orada iştirak edə bilərdi. Amma heç bir dövlət rəsmi, həm prezident, həm də nazir statusunda olan dəmir yolu idarəsinin rəisi orada görünmədi. Ondan sonra da mühafizənin bu qərarının verilməsi belə bir suallar yaradır cəmiyyətdə. Ona görə sizə ünvanladı bu sualı. Mən sizə bir söz deyim açıqı. Mən Heydər Əliyev dövründə, Allah rəhmət eləsin, mən bu xidməti biz yox, öz idarə edirdim. Bu sirri də açıb sizə. Yəni,
Elə hesab edirəm ki, bu sistemi hərəkətə gətirən birinci professional özü idi ona. Özü idi. Biz ondan o dərsləri o məktəbin oxumuşduq, keçmişdik. Həm təsirimiz var idi, həm təcrübəmiz var idi. Bu baxımdan da, ikinci bir baxımdan da, yəni dövlət tədbirlərində iştirak eləmək indiki maqamda təhlükəsizlik baxımından prezidentin orada iştirak eləməsi düzgün deyirdi. Aydın. Əziz ağa bəy, verilişimizin sonuna yaxınlaşdıq, bir neçə dəqiqəmiz qalıb. Mən istəyərdim, bugün Milli Qvardiya formalaşdı, siz yenədən dəvət etsələr, gedərsinizmi xidmətə? Mən xidmətim müddəti yaş fərqimə görə çatıb, ancaq inanın, mən səmiyyətimi deyirəm, mən 18 ildir Milli Qvardiyaya getmirəm. Nə baş mühafizə, dövlət mühafizə, nə çağıran var məni? Düzün deyim də. Çağırsalar gedərsiniz. Nədir, mən indiki zamanda mən necə bu idarədə işləmişəm, bu xidmətdə olmuşam. Məsələn, bu xidmət mənim üçün... İndi 62 yaşınız var. 62 yaşım var, bəli. Mənim çağırılmaqla bağlı yox. Ancaq biliyim, bacarığım nə varsa, mülki şəxs kimi dərs deyə bilərəm, məsləhət verə bilərəm, vətənpərvərlik ruhunda gedib çıxış edə bilərəm. Yəni, xidmətdə olan əskərlər, zabitlər hiss eləyər ki, bax, belə bir insanda olub xidmət edib. Bəli, bu sahəyə üzrə mən əlimdən gələn köməyi heç vaxt əsirgəməmişim. Və bir gün də əsirgəmirəm. Amma bu günləri Prezidentin təhlükəsizlik xidmətinin rəhbəri təyin olunan şəxs, məsələn, Bəylər Eyyubov, sizdən yaşca böyüdür. O vəzifə üçün soruşdum, o söhbət profesionallıqdan getmir. O vəzifənin strukturası elədir ki, o yalnız prezidentin baxış bucağındadır. Yox, bu ölkədə, Əzzara bəy, bunu biz səmimi etiraf edək. Bu ölkədə ya deyirlər ki, yaşlı kadrları gənclərlə əvəz eləmək, konkret olaraq Vaqif Axundovla Bəylər Əyyubovun arasında bir yaş fərq olub. Özü yoxdur. İndi də sizin onlardan yaş fərqiniz təxminən 7-8 yaş Bəylər Əyyubovdan yaşda kiçiksiniz. İndi siz deyirsiniz ki, mənim yaşım cavab vermir, amma... Mən qanun çərçivəsində deyirəm. Şübhəsiz. Yəni, o anlamda soruşdum. Hər halda maraqlı oldu sizinlə söhbət etmək üçün ki, hər halda siz o sistemin profesionalısınız. Bugün əsas önəmli budur ki, siz vəzifədə ola-ola vətən üçün Qarabağda cəhbiyyə yollanan... Hələ ad da almışam. Şübhəsiz, ad almalısınız və bugün də o davam etməlidir. Bizim üçün önəmli odur. Yəni, vəzifəsində ola-ola, mən çox 92-ci illərdə bəzi icra başçıları var idi ki, hətta bəzi tələbələr də var idi ki, bugün onları da tanıyırıq. Öz auditoriyalarını bıraxdılar, öz kreslolarını, vəzifə kreslolarını bıraxdılar. Bugün siz getmişsiniz sonra, bugün bizim sizlə olan söhbətimizin məğzi Azərbaycan dövlətinin əsası 1918-ci ildə cəmi 26 kişi tərəfindən istiqlaliyyət bəyannaməmiz yazılıb. Onların qurduğu dövlətin bugün fərqli əllərə ötürülməməsidir. Yəni, biz ona görə nigaranıq və bugün də sizdən çox dəyərli komandanımızdan, komutan deyərlər Türkiyədə çox gözəl ifadədir, yəqin ki. Sizi bura dəvət etməkdə məqsədimiz, yəqin ki, bizim izləyicilərimiz üçün də nigaran edici məqamlara aydınlıq gətirməkdə ötürü idi. Çox təşəkkür edirik, Əziz ağa bəy. Sağ olun, zəhmət çəkdiniz. Mən də sizin kanala minnətdarımı bildirirəm. Onu da deyim, bir ya ikinci dəfədir ki, mən ekran qarşısına çıxıram. Mən çox vaxtı, yəni o sahələrdən biraz uzaq adamam. Ancaq mətbuata çıxıram, sözümü deyirəm. Mənim üçün ən əsası Azərbaycan dövlətinin ərazi bütövlüyüdür. İnşallah, inşallah. Çox sağ olun. Sağ olun. Bəli, bizim də ərazi bütövlüyümüz bizim üçün əsasdır, dövlətçiliyimiz əsasdır. Bu verilişimiz də məhz dövlətçiliyimizlə bağlı olan müəyyən qərarlarımızla görə hazırladıq, sizə təqdim etdik. Sağ olun, sağ olun. Var olun.